Salam Şərif, hazırsan? Salam. Bayat Şiraz köklə, Bayat Şiraz. Mən fikir verdim ki, onlayn dərsində tələbələr daha da biraz diqqəti artıb öyrənməyə. Çünki nəyə görə? Evdə qalır, nəyinə məlidir? Öyrənməlidir. Bayat Şirazın bərdaşını biz nəyinə götürürük? Bayat Svahanla götürürük. Bizim sənətdə tələbə müəllim bir nəfər. Bu buna deyirlər fərdi dərs. O müəllimi görür, barmaqlarımı görür. Hər sənədə nə tərz yanmalıdır, ona nə tərz xun vermək, barmağı nə tərz işlətmək, hansı üsullardan istifadə etmək. Bunu əyanı görmək. Əyanı görmək bambaşqa. Bir də var ki, axı o onlaynda bunlar hamısı süniləşir. Amma yenə də bekar qalmamaq üçün həm müəllim işləyir, həm də tələbə. Ölkədə xüsusi karantin rejimi elan edildi. Bu müddət ərzində yaşı 65-dən yuxarı olan şəxslərə evdən çıxmaq qadağan edildi. Karantin günlərində mənə də çox təsir elədi. Çünki biz cəmiyyət arasında olmuşuq həmişə. Salam eləyə üçün darıxmışam. Dostlar var, görürsən ki, biz görüşürük. Biz öyrəşmiş işə gedəndə kimlə görüşməyə, hal-əhval tutmağa. Mənim bu mühitə öyrəşməyimin səbəbi kənd mühitidir. Bərdurun bizdə həyat var, sonra ki, yaşıllıq var. Ya Allah, görək, nəvələr neynir? Salam, salam. Asim. Asim, qardaşların yeni buradadırlar hamısı. Bizim ixtiyarımız yoxdur bayraq çıxmağa. Amma yəni yaxşı ki, bu görüntü var. Sizinlə mən əlaqə saxlayıram.